Prezident İlham Əliyevin humanist siyasetin tezahürü olarak cinayet kanunvericiliğine edilmiş değişikliklerle bazı emeller dekriminalaştırılıp, zərər çekmiş şəxsle barışma veya ziyanın ödənilməsi şartıyla cinayet məsuliyyətindən azad etme müəyyən olunub. Yeni qanunun təsir altına düşen məhkumlara dair Ədliyyə Naziri tərəfindən məhkəmələrə verilmiş təqdimatlara baxılarak artık 130 nəfərə yaxın şəxs müxtəlif cəzadan azad olunub veya cəzası azaldılıb. Dövlət başçısının qanunvericilik təşəbbüsü ilə Cinayət Prosessual Məcəlləsində edilmiş dəyişikliklərlə cinayət işlərinə məhkəmələrdə video konferansdan istifadə etməklə baxılması imkanı yaradılıb. Yenicə qüvvəyə minmiş qanunun tətbiqi məqsədi ilə Ədliyyə Nazirliyi tərəfindən bu innovasiyadan məhkəmələrdə istifadə olunması dərhal təşkil edilib. Vətəndaş cəmiyyəti institutlarının təmsil olunduğu komissiyanın rəyləri nəzərə alınmaqla nazirlik tərəfindən məhkəmələrə göndərilmiş təqdimatlara baxılaraq bir gündə 70 nəfərə yaxın şəxs vaxtından əvvəl cəzadan azad olunub və ya daha yüngül rejimli müəssisəyə keçirilib. İndiki pandemiya şəraitində belə bir humanist institutlarının innovasiyalarını istifadə edilməklə tətbiqi dövlətin insanların sağlamlığına, hüquq və mənafelərinə qayğılı münasibətinin təzahürüdür.